Azərbaycanın zəlzələ bölgəsində 1000 ev tikməsi bir millət, iki dövlət olmağın göstəricisidir. Bu sözləri Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan deyib. Türkiyə dövlət başçısı bildirib ki, Azərbaycan zəlzələ zonasında 1000 ev, məktəb, məscid və sosial obyektlər tikəcək. Azərbaycan Cumhurbaşkanı İlham Aliyev ilə Akif İnan'ın da memleketi sayılan Kahramanmaraş'ta afet konutlarımızın temellerini attık. 1000 afet konutunun temelini İlham Aliyev kardeşimiz de attık. Bu 1000 afet konutunun yanında başka ne var? Okulu var. Gayet güzel bir proje. Bunun yanında camisi var. Bunun yanında sosyal donatı alanları var. Bunlar durup dururken olmadı. Bunlar işte tek millet, iki devlet olmanın bir gerçeğidir.